Hər kəsə salam. 190 manat bir dəfəlik sosial yardımla bağlı azarpost.az saytında vətəndaşların adını necə yoxlaması barəsində kanalda video yerləşdirmişdim və bu videonun şərh bölməsində çoxlu şərhlər yazılmışdı. Yazılan şərhlərdə vətəndaşların az qismi bu sosial yardımı aldığını bildirmişdilər. Çoxları isə axtarış zamanı məlumatın olmadığı barəsində şərhlərdə öz fikirlərini bölüşmüşdülər. Nəzərinizə çatdırım ki, aprel ayının 8-i hardasa 16:00 radələrində çətinliklə olsa da 2 nəfərin qeydiyyatını apardı. Və dünən 15 aprel tarixində saat 23:34-də bu 2 nəfərdən birinə bir dəfəlik ödəmə barəsində SMS gəldi. Gəlin SMS-i sizlərə təqdim edim. Gördüyünüz kimi dünən göndərilən həmin SMS-in skrinidir, screenshotudur. Və daxil olaq skrinə və buradan gördüyünüz kimi e-sosial.az-dan gələn məlumatdır saat 23:34-də. Və burada belə məlumatlar var. Sizə 190 manat bir dəfəlik ödəmə təyin edilmişdir. Zəhmət olmasa şəxsiyyət vəsiqənizlə Azərpost MMC-nin POT şöbələrinə yaxınlaşın. Bu məlumatı əldə etdikdən sonra mən məlumatı azarpost.az saytında da yoxlamaq istədim və daxil oldum, fin kodu yazdım və elə bir məlumatın olmadığını gördüm. Bir müddət gözlədim, haradasa gecə saat 2-sə işləmiş olardı və yenidən mən fin kodu yazan zaman elə bir məlumatla rastlaşdım. Və axtarış verək. Və gördüyünüz kimi artıq azarpost.az saytında da bu məlumat yerləşdirilmişdir. Burada da həmin məlumat verilibdir. Və bundan əlavə, SMS-də olan məlumatdan əlavə, burada belə bir axtarış kodu da var. Uzun rəqəmli axtarış kodudur. Bilmirəm nə üçün istifadə olunur. Və aşağıda da belə bir məlumat yerləşdirilib. Şəxsiyyət vəsiqəsi və sürəti ilə müraciət etməyiniz vacibdir. Dostlar, bu videonu yerləşdirməkdə məqsədim ondan ibarətdir ki, bu bir dəfəlik ödəmə barəsində məlumatlar necə gəlir? İlk öncə SMS halında gəlir, sonra isə bir müddətdən sonra Azarpost.az saytında yerləşdirir bu məlumatlar. Bu bir dəfəlik ödəmə barəsində SMS inşallah bu SMS-i gözləyən bütün vətəndaşlarımıza gələr. Bir qədər sabirli olmaq lazımdır və əmin olmaq lazımdır ki, bu bir dəfəli yardımla bağlı, sosial yardımla bağlı qeydiyyatı edən zaman düzgün şəkildə etmişsiniz.